Allah'ın salamı olsun izleyen insanlarıma. Bugün İyun ayının 17'si seher saat 7'dir. Biz bu biz demiştik ki bu bitkinin adı razmarin değil. Hamur buna razmarin değil. Biz demiştik ki bunun adı Azerbaycanca biberiyedir. Olmam internetdən öyrənmişdim. Onda demiyim. Dəyi bilmirdim. Çünki bu ə, Azərbaycana gəlməb eskidir. Sonradan gəlib. Bu ə, adata bunun yabanı forması ə, çay qıraqlarında olur. Bunun haqqında çoxlu mənə məktublar gəldi ki, "Bəs bu ə, bitki ə, buna bibəriyə yox, buna at otu deyirlər. At otu deyirlər." budur ola bilər elə bir xalların mətbəxində var ki çünki bu çox ə, xoşa gələn bir iyyə malikdir bundan çay qoyurlar o mən o videoda göstərmişəm ki o çay qoyurlar və həmin o çayda ə, dərman kimi istifadə edirlər içirlər bu çoxlu dərmanların ə, xəstəliklərin dərmanıdır Mən onu vaxtı bunu qeyd eləmişəm həmin videoda maraqlananlar baxa bilərlər. Amma onu deyim ki mənə çoxlu ə, ə, məktublar gəldi idi, şərhlər gəldi ki, bəs bu ə, bitkinin adı ətətodur. Bunu ətə vururlar. Ola bilsin elə bir xanların mətbəxi var ki, bunu ətə vursunlar. Ancaq bu ətətod deyil. Bu ə çoxların tanıdığı rozmarin kimi olan bitki, ə, mən yenə də deyirəm bi, ə, internetdə öyrəndiyim kimi bu bibərliya bitkisidir. Üzə çox xoş ətri var. Belə al vurursan, belə yiyirsən, çox gözəl ətri var. Özdəki bunu ə, həm dərman bitkisi kimi istifadə eləməyə ular, həm kəpərlərdə istifadə eləməyə ular. Özdə bu çox dadamlıdır bu susuzluğa dav, quralığa davamlı bir, bir bitkidir. İndi mən onu bu gün ona görə çəkirəm ki, indi sizə atotu göstərərəm. Atotu deyən yerdə baxın əziz izləyicilərim. Bu atotu deyilən adətən əl arasında bəzən buna mərzə deyirlər, mərzə at otudur. Bunun da eyni ilə belə al vuranda çox xoşa gələn bir ətri var. Bunu adatan bizim Naxçıvan zonasında olan insanlarımız bunu indi alırlar, qurudurlar və bunu et hıraklarına, küsüsen küfte bozbaşa vururlar. Bu çok hoş gelen bir, iyi malik olan bir bitkidir. Bu et e, otu değilen bitki bu budur. Bayağı size gösterdiğim o, razmarin veyahut o, biberi o, o başka bitkidir. Bana ya, çokunuz yazırsınız ki, Xeyr, bu et otudur. E, ama et otu asıl et otu bu budur. bu buna el arasında mərzə deyirlər. Özümdə deyim ki bunun ə, əkilməsi o qədər çətinlik törətmir, amma bunun toxumun saxlanması ə, çox böyük çətinliklər yaradır. Bunun toxumu ə, deməli bu əgər bu toxumamı gətirirsə, bu həm bu toxum indi əgər bu toxum üçün saxlayıramsa, sərçərlər daraşır, o toxumu yeyirlər bir çətinlik odur. İkinci çətinlik odur ki, demə, əgər toxumu yığdımsa, görə onu mən, e, necə deyirlər, e, e, ovub təmizləməyim. O toxumu necə Hazreti Yusufun kitabında, e, kinosunda var ki, e, buğdanı çüngülün içində illərlə saxlayırlar. Bunudakı görə həmin o e, eyni ilə bunu burada burada dərdim, dərəndən sonra toxumu təmizləmirsən eyniylə e, bu e, toxumu bu köynəyin içində qalmaq şərti ilə saxlayırsan yazda gəlir həmin toxumu olur e, təmizləyirsən ondan sonra səpirsən yerə bu çox da e, tələbkar bitki deyil e, torpağa ondan sonra peynə e, qidaya çox da tələbkar bitki deyil amma bu çox qiymətli bir bitkidir Onu size göstermek istedim. Hem de öz izleyicilerime göstermek isterdim. Bak, hamınız bana yazırsınız ki razmarini ben yazanda ...biberiyeni yeni yani yazanda e, video verende videoda verende deyirdiniz ki bu et otudur. Asıl et otu bu, bu bitkidir bu Bunu, bunu görürsünüz. O ağaç formasında, kol formasındadır. Bu ise ot tipli bitkidir. Bak görürsünüz. Bunu ekmiş ekmişim. Buna el arasında Yenə də deyirəm el arasında buna merza deyirlər. Beləcə də de atotu deyirlər. Bahtlıdır belə. Sağ olun, gələn görüşlərdədir.